Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu yaxında mən sizdən soruşmuşdum ki, çalışma biz həll eləyəcəyik, hansı mövzuda olsun. Yazıqlarınızdan belə başa düşdüm ki, əksəriyyət ismin hallarında çətinlik çəkir, ümumiyyətlə cümlə qurmaqda çətinlik çəkir. Ona görə də mən qərarə gəldim ki, biz mətn oxuyaq. Mətnə rus dilinə tərcümə edir. Yəni rus dilindən Azərbaycan dilinə tərcümə çox asan gəlir bir çoxuna. Amma Azərbaycan dilindən rus dilinə tərcümə çətinlik yaradır. Ona görə də bugünkü dərsimizdə biz mətni oxuyacağıq və onu rus dilinə tərcümə edəcəyik. Azərbaycan dilindən rus dilinə tərcümə belə deyilir. Perivodit və yaxud da perivisti, perivodit ersvedir. Perevesti ise SVdir. C si, Azərbaycan dilindən na ruski dilə. Azərbaycan dilindən rus dilinə. Və müxtəlif dillərdə də istifadə edə bilərik. Məsələn, siz birinə deyə bilərsiniz: "Prividi eta na ruski". Bunu rus dilinə tərcümə elə. "Prividi eta na angliyskaya yezik". Və sər. İndi keçirik mətnimizə. İlk 2 cümləni oxuyuram. Мən Moskvaya təzə gəlmişəm. Artıq bir az rusca danışıram. Və gördüyünüz kimi hər sözün altında rusca tərcüməsi yazılıb. İndi biz bu sözləri birləşdirib cümlə quracağıq. Mən gəlmişəm, birinci bunu deyirik. Mən Moskvaya təzə gəlmişəm. Mən gəlmişəm ya priyekhal və ya o da qadınamsa deyirəm priyekhala. Kişi priyekhal, qadın priyekhala. E, çünki şəhərdir Moskva və buna təbii ki ayaqla gələ bilmərəm. Mütləq miniklə gəlmişəm. Ona görə pretty felindən istifadə etmirəm. Moskva sözü istiqamət bildirərkən biz onu viniteli, podjezdə və v preddloq ilə bir yerdə işlədəcəyik. Ya priyekhal v Moskvu. Da? Nedavna. Tezə, yəni Belə də demək olar. Niçə davana əvvəldə də demək olar. Niçə davana ya priyekhal v Moskvu. Daha yaxşı, da ya priyekhal v Moskvu nedavno. 2-ci cümlə. Artıq Ujə, pa -ruski. Pa -ruski bir az rusca danışa bilərəm. Уже немного говорю по-русски. Po-russki bir birləşmədir. Azərbaycanca deyiriksə, po-azərbaycski. Türkcə po-turetski. İngiliscə po-ingiliski. Və s. -air. Növbəti cümlə. Mən Moskvada gəzməyi çox sevirəm və tez-tez muzeylərə, sərgilərə və teatrlara gedirəm. Deyirik ya очень люблю гулять по Москве. Mən çox sevirəm. "Гулять" felini biz nəyə görə NS və işlədirik? Çünki "любить" felinin yanında həmişə NS və işlənir, çünki bu ümumi olan bir şeydir. Həmişə olan bir şeydir. Və По Москве. Burada popyloqnu istətmişik, Moskva sözünü də datilne podje de istətmişik. Po Moskve, yəni Moskva üzrə, bütün Moskvana gəzməyə, yəni bir istiqamət deyil, müxtəlif istiqamət olduğuna görə bu formada deyirik. Və chasto khoju v muzeyi, na vystavke, v, v teatre. Burada chasto sözü olduğuna görə biz khadit felini istifadə edirik, çünki bu həmişə təkrarlanan bir hərəkətdir. Музей sözü cəm də olur, muzeyi və bütün bu ə, məkanlar Venetsiyani podjezdə istiqamətdə v preloqu ilə bir yerdə işlənib. V muzeyi, yəni cəmdə olan cansız isimlər dəyişmir Venetsiyani podjezdə. Vystavka sözü cəmdə vystvkidir və na preloqu ilə işlənir. Vystavka sözü v preloqu ilə demək olmaz. Na vystavke və teatrda cəmdə teatri v teatri Mən düşünürəm ki, Moskvada çox turist var. Ya думаю, NSP-də думаət feilə. Ya думаю, что, что burada bağlayıcıdır. Mən fikirləşirəm ki, həmin kidir, что. В Москве, yəni harda Moskva sözünü predlozhniy padejdə işlədirik v preddlogu ilə. В Москве очень много, yəni çox, çox çoxdur, mnogo da çoxludur. Çox, turist sözü ə, kişi cinsinə aiddir və bunu qo sözünün qarşısındakı söz həmişə yiyəlik halın cəmində olur. Turist sözü də yiyəlik halın cəmində turistdə. Ona görə də olur: "Я думаю, что в Москве очень много туристов." Nəyə görə belə fikirləşirəm? Əvvəllər mən tez-tez küçədə soruşardım. Почему я так думаю? Так я не беләд. Ная görə mən belə düşünürəm. Ranche, yəni əvvəllər, ya chasto mən tez-tez спрашивал və ya to спрашивала, əgər qadınamsa, на улица. Deməli, спросить feili var, bir də спрашивать feili var. Спрашвать feili NS-dir. Burda chasto sözü olduğuna görə biz mütləq NSV istifadə etməliyik qarşısın, qarşısında. Улица sözüdə предложный падежdə işta diri ulica sözünün qarşısında həmişə na predloq olur. Onu məkan olaraq bu predloq ilə işlətmək olmaz. Na ulica. Ranshe ya chasto sprashival na ulica. Ty e bil'es' tarixi muzey necə gedə bilərəm? Başlayın. Avtobus tsirkın yanına gedir. İndi tərcüməsinə baxırıq. Вы не скажете, как доехать до исторического музея? Siz deməsiniz Tarıxı məyə necə gedə bilərəm? Bu ni skazhete deməsiniz. Skazat felini götürürük, çünki deməsiniz deyirik. Demirsiniz, demirik. Ona görə də səvişən növü də götürürük. Govoritiyo skazat deyirik. Dayehat çatmaq deməkdir. Bir yerə çatmaq və hər zaman qarşısında do. Əsasən qarşısında do prilobə işlənir. Biz deyirik ki, kak dayehat da Bilirik ki, dopri logu da raditelni podryazhen predlogu dur, ona gore de qarşısında duran ism və sifətlər raditelni podryazde olur. Istoricheskiy muzey deri adlı halda raditelni podryazde istoricheskogo muzeya. İkinci cümlə. Izvinite, etot avtobus idyot k tsirku. Bağışlayın этот автобус, автобус кешюденсдир və ona aid olan işarəvəzliyi də ona görə olur. идёт к цирку. Э, idiyotu sonra e, izah edəcəm. Cirq sözü dativ nedərdədir k predloqu ilə olub ki, cirq, yəni cirqin yanına. E, İdiyoda fikirləşə bilərsiz ki, avtobus axı nəqliyyatdır, nəyə görə yedid deyil. E, bunu bir qeyd kimi yadımıza saxlayırıq. Əsas nəqliyyat vasitələrindən hansılar ki, ə, müəyyən bir cədvəl üzrə işləyir. Avtobusdur, poezddir, daha sonra tramvay, troleybus. Bular hamısı idi və xadit felindən istifadə edirik. Haçan ki, maşın heç bir cədvələ uyğun deyil və heç bir qrafiki yoxdur, onda yedid deyə bilərik. Məsələn, deyirik ki, maşına yedid. Maşın gedir. Amma avtobus öz qrafiki olduğuna görə avtobusun. Ona görə biz avtobusa idiot deyirik. Davamına baxaq. Adəsən mən cavabında eşidirdim. Bağışlayın, mən bilmirəm. Abçna yaslışıl və ya da slışala, əgər qadınamsa va tvət. Görürsüz burada NS və felini işlətmişəm. Usluşat çünki SV-dir. Burda çox asan ayırt etmək olur çünki keçmişdə və davam edici bir hərəkətdən danışıram. Deyirəm eşidirdim. Ona görə də, yəni burda çox geniş izahatı bir ehtiyac yoxdur. Otvet, yəni cavabında biz deyiriksə olur va otvet. Və vineti ne podryadda işlənib otvet sözü bu predloq ilə. Izvinite, ya ne znayu. Başqoyan, mən bilmirəm. Növbətə cümlə. Ə zəhmət olmasa başqa birindən soruşun, mən dəqiq bilmirəm. Спросите, пожалуйста. Спросить фелиннən. Спрашиватьдан istifadə etmirik, çünki bu nəticədir, yəni deyir, soruş və öyrən. Soruşmaq nəticədir. Ona görə də спросить deyir. Пожалуйста, зəhmət olmasa кого-нибудь другого. Э, кого-нибудь ikincə addı halda görürsüz. Кто-нибудьdür və другой. Спросить кого? Burada винительный падежdə. Спросить феилинин qarşısındakı isim винительный падежде işlənməlidir. Yəni kimdən-sə soruşdayəndə biz спросить deyirik. Əgər у прилог varsa, onda родительный падежdə işlənir. Məsələn, спросить кого? O родительный падежdə. Аман спросить кого? Винительный падеже. Без бирəki canlı isimlər винитини падежlə, родитини падежdə eyni sualları. Кто суалы да? Винитини падежда nədir? Кого? Э, e, canlılara aid olan. Другой də э, burada sifətdir. Sifət də canlıya, canlı ismə burada aid olduğu üçün onu винитини падежда другого. Yen sprosite kogo-nibud' drugoshka birindən soruşun. Ya tochno ne znayu. Başlayın, mən Moskvadan deyiləm, bilmirəm. Izvinite, ya ne Moskvech, ya ne znayu. Teysan sizə sola getmək lazımdır. Yoq, yoq, sağa. Ya da sola. Kazhetsya, vam nado nalevo. Burada vam deyirik, yəni sizə. Şəxs əvəzliyidir. Вас именительный, поддежда, дательный поддежда олу вам. Нада lazımdır, налево, yani sola. Daha sonra нет, нет. Направо. Права, да? Sağ deməkdir, olur направо. Или налево. Или да яда deməkdir. Или налево. Яда, sola. Düşünürəm ki, bütün bu insanlar turistlərdir. Olacak. Ya duğmayı все эти люди Все yani bütün эти люди Yani işarevizliği люди sözü. E, cemde olduğuna göre işarevizliği etada olur etim. Turist Turist sözü. Cemde turist. Onda ben magazine gittim ve dedim. Takda ya paşol getdim, poyti e, feyl edirik. v mağazin, mağazin sözü vinetini podejda və v predlogu ilə eskazal və dedim, soveshenny vidda. Zəhmət olmasa böyük xəritə və kompas verin. Dayti, pojalusta. Yeri gəlmişəm burada bir şey deyim. Day demək o deməkdir ki, ver. Bir nəfərə biz müraciət edirik. Və yaxud da biz dostumuza, tanışımıza, sən deyim müraciət etdiyimiz insanlara day deyirik. Amma birdən daha çox insanlara və yaxud da nəzakətlə müraciət etdiyimiz insanlarda te hissəciyi artırırıq. Bu feilin bütün əmr formalarında belədir. Day te ya bir neçə insana müraciət edirəm ya da nəzakətli forma da müraciət edirəm. Dati, пожалуйста, большую карту и компас. Карта, хәрита deməydi, gördüyünüz kimi. Жинский рода aittdir. Biz imeniati poderejda deyirik bolşaya karta, böyük xarita. Olur vinitini poderejda bolşuyu kartu. İ kompas. Kompas sözü də kişi cinsinə aittdir və cansızdır, vinitini poderejda dəyişmir. Və sonuncu 2 cümlə. İndi mənim problemim yoxdur. Kompas hər zaman mənim cibimdədir. Sizə də kompas almağı tövsiyə edirəm. Tərcümə belə olacaq. Сейчас у меня нет проблем. Компас всегда у меня в кармане. У меня нет проблем. U menya, yəni menda, mənim. Нет. Biz bilirik ki, "нет"dən sonra biz işlədirik. Qarşıdakı sözü roditelni, padejda. Проблема sözü roditelni padejdaındadır burada inkar forma. Yəni əgər olsaydı, u menya net problemay demiri. U menya net problem, yəni jamda problemlərim yoxdur. Bu söz birləşməsi kimi hər zaman bu formada işlənir. Kompas vsegda u menya v karmane. Kompas həmişə u menya yenə məndə və cibimdə. İstənilən bir şey biz öz üzərimizə deyiriksə, u menya və dalşadirik, məsələn, sumke Burda da karman sözü işlənib, cibdə karman, предложный падежdə v prelogu ilə, yəni cibimin içində v karmana olur. Və sonuncu cümlə: Иван советую купить компас. Sizə də kompas almağı tövsiyə edirəm. Burdakı i bağlayıcı deyil, burdakı i ədaddır və hər zaman biz bu belə cümlələrlə çox rastlaşacağıq. Onda siz bir-birindən ayırmağı öyrənəcəksiniz. Bir növ doja ilə sinonimdir, yəni bam toje söyüdə bilər, amma çox incə onların arasında bir məna fərqi var. Nə vaxtsa bunların bir-birindən fərqinə aid bir qısa dərsimiz olar. Ivam sovetuyu, sovetovat. Məsləhət görməkdir купить компас купить это совершенно віддейштедри чунки алмақта яна алmaq artıq burda nəticədir məsləhət görürəm yəni alın özünüzə компас да yenə kişi cinsində və cansız isimdir vinitini poderdə dəyişmir Beləliklə bu dərsimizin də sonuna gəldik çatdıq inşallah bu dərs sizə faydalı olub yorucu olmayıb ə əgər elədirsə mütləq mənə kommentarıda bildirin və testsiz məndən soruşurlar Instagram səhifəsi var yoxsa yoxdur artıq var. Biz orada sözlər çox öyrənəcəyik, qrammatikanı burada, yəni öyrənəcəyik, sözləri də orada və orada testsiz mən çalışma paylaşacağam. YouTube-da da əslində paylaşırdım ə, əvvəllər status bölümündə, amma çoxunuz çox təəssüf ki, onu tapa bilmədiniz deyə. Mən düşündüm ki, Instagramda sizə daha rahat olar. Bu qədər sağ olun, sağlamlıqla qalın.